Şükür varlığına gözəl Allahım. Sənsən mənim bu dünyada pənahım. Əl məni dərgaha, orada bir iş bir. Ayrı dedim yaxşılarla yamanları. Sözdə başqa, işdə başqa olanları. Kasıbın qan bahasına cibi pulla dolanları. Bunları sən özün yaxşı bilirsən. Sənin səbrin çoxdur. Buna dözürsən. Mən dözə bilmirəm. Səbrim qalmayıb. Nə vaxtacan məzlumların bu halına baxacaqsan? Gözləyirik haqsızları nə vaxt haqq yoluna qoyacaqsan? Belə yaşamaq olmuyor. Ya bir yolluq alt üst elə, ya da nə olar düzəlt bunu. Hamısı sənin əlindədir. Mahşər günü geçsə əgər, sən də nə olar düzəlt bunu. Sənə dua elə bitsin qoy bütün ömrümün sonu. Sonda bütün yaranmışın güvənc yeri təkcə sənsən. Təkcə səndən imdad umur yaratdığın məzlum bəndən.